1858-ci ildə bildiyiniz kimi gözəl bir tarix hadisə olubdu. Dünya şöhrətli yazıçı Aleksandr Cuma ata ilə bizim Xurşud Banu Natəvanın son Qarabağ xanının qızının görüşü olubdu Bakı şəhərində. Biz də qərara gəldik ki, həmin görüşü bu şəhərdə sayağı burada canlandıraq. Yəqin ki, Cumanı Natəvan onsuz da hamı gözəl tanıyır. Cumanı da yəqin ki, tanıyırsa sadəcə xatırladıram bizim uşaqlıq illərindən burada əyləşən hər bir insan gözəl bilir, yanıb sevdiyi baxdığı filmlərdən biri. Misal üçün Dartanyan və Üç Müşketiyor filmidir. Və həmin əsərin müəllifi olub Cuma, nə bilim, Qraf Monte Cristo'nun və s. bir çox əsərlər. Mən istərdim həmin səhnəciyə baxmamışdan qabaq bir iki sitatı sizə deyim, tarixi faktı. Bu Fransa, Rusiya və ümumi dünya mətbuatında, internetdə hamınız baxa bilərsiniz. Cuma ata. Hansı ki gəlir İstanbula, İstanbuldan gəlir Şamaxıya, Şamaxıdan gəlir Şəkiyə, Şəkidən gəlir Bakıya və geri dönür Avropaya, Fransaya qayıdanda. Aydındır ki, bu səfərində bir çox millətlərlə, şəhərlərlə, ölkələrlə bu insanın tanışlığı olur. Bu dünya şöhrətli yazarın. Cuma belə yazır. Bir çox illər ermənilər başqa xalqların əsarətində yaşadığına görə heç vaxt onların öz fikri olmayıb və məhz bu səbəbdən onlar yalançı və yaltaq bir xalqa çevriliblər. Bu Cumadan sitatdır. Bunu heç kim uydurmur, heç kim deyilməz ki, əşi, biz xeyir. Bu Qafqaz xatirələr əsərində var və ola bilsin ki, elə bəlkə də Ermənistanda, misal üçün, Dartanyan Üç Müşketiyor filmi qadağa qoyulubdur, göstərilmir. Misal üçün də bu səbəbdən. Puşkin də bilirsiniz ermənilər haqqında dediyini və s. Yəni onu biz demirik, onlar özləri ona çalışırlar ki, o sözlər deyilsin onların ünvanına. İcazənizlə keçdirək bizim səhnəciyimizə. Sizin alqışlarla bu şəhərdə Xurşud Banu Natəvanla Aleksandr Cumanın görüşü. Ludovikin ölkəsindən, ölkəsindən Madam Tüso vətənindən, vətənindən Bizim Eyfel gülləsindən, gülləsindən Sena çayı sahilindən, sahilindən Napolyonun diyarından, Yeliseyin bağlarından Sizə bonjur, sizə bonjur getirmişəm Janna Darkın ocağından, Alp dağının qucağından Sizə bonjur, sizə bonjur gətirmişəm Burgundiya bölgəsindən, bizim Louvre muzeyindən hey Jules Verne'nin əsərlərindən, Victor Hugo torpağından hey Paris'in Notre Dame'ından, Fransamın parfümundan Sizə bonjur, sizə bonjur getirmişəm Korsika'nın ortasından, Marselim'in limanından Sizə bonjur, sizə bonjur getirmişəm Sizə bonjur, sizə salam gətirmişəm. Xoşbəxtlik, səadət, bir də məhəbbət. Sizləri təbrik etmək mənə oldu qismət. 8 mart bayramınız mübarək olsun. Sizi problem yox, qayğılar yorsun. Təşəkkür sənətkar, var olun siz də. Təşrif buyurdunuz, xoş olduq biz də. Bilməzdim, şahmatda məharətlisiniz. Deyirdim, pat olar, sizsə mat etdiniz. Şahı qoruyanlar vəzirdi, atlardı, toplardı, fillərdi, piyadalardı. Həyat da belədir, bircə səhvədən, sıfırdan hər şey başlar yenidən.
Gezdim Gürcistan'ı, hem İstanbul'u, güzeldir havası, dalanı, yolu. Gezdim Şamakhını, hem de Nuhan'ı. Hoşbaktım ben gördüm güzel Bakı'nı. Değer buralara yine gelmeye, razıyam ben. Burada hatta ölmeye. Ölmek nedir senetkar? Ne danışırsan? Bil ki sen yaşayıp ve yaşadırsan. Çok milletler görmüşüm. Gürcü, Rus, Tatar. İnanmıram sizlere kimse çatar. Bəs ermeniler necə bizlere çatar? Madam, ermeni məliyin qapıya satar. Ermeni ne bilir ləyaqat nedir? Ne bilir halallıq, sədaqat nedir? Yəqin ki, əsrlər geridə qalacaq. Buyur, madam. Erməni Fransa qardaş olacaq. Buna eminəm, heç şübhəm yoxdur. Erməni görmədim desinlər, toxdur. İnanın, sizinlə də olacaq qardaş. Yeyib tox olan tək qaldıracaq baş. Siz onlar Ruslarla qardaş qalacaq? Lazım gəlsə hər bir kəsin məşuqəsi olacaq. Onların hərəsi bir cür ibnədir. Yəni ki, seləvi, həyat belədir. Maraqlıdır sənətkarı bizim elə nə gətirdi, yoxsa yazar buradan təsadüfən keçirdi. Madam, Avropa indi batıq çox pis gündədir. Bilirəm, hamının gözü bizdədir. Bu belə olacaq. Hər bir əsrdə keçsə 5-10 ildə, 50-100 ildə... Xan qızına düşübdür mənim bir işim. Sizlərə vardır balaca bir xayişim. Bizimkilərdə fikir var. Kino çəkirlər. Açığın desəm, hələ siftə edirlər. Dostlar, rejissorlar məni yollayıb. Sponsor axtarırlar. Axjun qalmayıb. İstəyirlər Bakıda əsər çəksinlər. Sponsorda kim olsa reklam etsinlər. Söhbət kimdən gedir? Dəqiq söyləyin. Sizə kim lazımdır? Deyin, biləyin. Madam, Hacı Zeynal Abidindən tanış edərsiniz. İstəyirəm ona belə deyəsi, reklam edərlər onun qızlar məktəbin, şollar suyunu, tekstil fabrikin, dərmanını, belə sizin İslam dinini. İslamın reklama lüzumu yoxdur. İslamla özünü reklam edən çoxdur. Hacı, reklamsız da dəstəkdir sənətə, dəstəkdir həm elmə, həm təbabətə. Buyur, madam, hamı çox gözəl bilir. Tağıyev çox halal insandır. Onun kimisinə ziyarətsiz də hac olmaq asandır. O nə tikdiribsə, bu mənimdir deməyib. O milyonlar qazanıb, bir o qədər də xərcləyib. Çoxları Bakıda milyon qazanıb. Çoxu da bu faktı yaman tezlanıb. Ruslar, fransızlar və ingilislər, həm amerikalılar, həm isveçlilər, almanlar, norveçlər və daha kimlər qazanıb buradan, bilirsiniz nələr? Buyur, madam, Bakıda çoxu para qazanıb. Bakının qədrini çox azı qanıb. Rothschild qardaşları və Rockefellerlər. Onlardan geridə qalmır Nobellər. Yadımda qalmayıb çoxunun adı. Simins, Gədəbəydə qızıl qoymadı. Buyur, madam, keçələ lazım deyildir heç bir kəsin darağı. Hər bir işdə hər bir kəsin vardır şəxsi marağı. Giredot, vikinglər, mendili evdə. Müsafir olublar burada çox evdə. Görürəm çox səmimi, təvazükar insansız. Buyur, madam, mən düzünü deməsəm, olardım çox vicdansız. Onlar necə oldular, qayıdaq mərzə? Bizim fransız dostlar, onlar rejissordular. Hacının işi çoxdur. Məktəb, məscid, mədrəsə. O, hər kəsə dayaqdır, kimin ayağı büdürəsə. Çox işlər o görübdü, hələ çoxunu görəcək. Tarix boyu bu millət ona rəhmət deyəcək. Rejissorlarınıza deyin ki, məndə var belə istək.
Heç bir reklamsız, zatsız, özüm olaram dəstək. Madam, hər bir şeyə görə sizə təşəkkür. Ən azı tanış olduq, buna min şükür. Bu şahmat figuru da məndən sizə yadigar. Bu torpağı qorusun qoy pərbərdigar. Excuse me deyib, icazənizlə mən gedim. Au revoir deyib, sizləri mən tərk edim. Merci, monsieur. Pardon. Buyur, madam. İndi yola salaram. Bir sualın cevabın bayaqdan axtarıram. Buyur, madam. Buyurun, əlbəttə ki, sizi eşidirəm. Ümid varam, sizə səmimi cevab verərəm. İşte birdən erməni ilə bizdə olsa bir savaş, sizcə kimi seçəcək bizim Fransa qardaş? Pardon, madam, bilmirəm, savaşın mərzi dayazdır ya dərindir. Bilirəm ki, məşuqə qardaşdan da şirindir. Bravo, bravo sənətkar. Səmimiyyətə görə bravo. Merci beaucoup. Yox, yox, mən deyirəm, merci beaucoup. Bakı, mən sənə je t'aime deyirəm. Sizin dildə desəm, sizi sevirəm. Respublikanın əməkdar artistləri Rafael İskəndərov və Coşkun Rəhimov.